Axşamınız xeyir gözlər. Necəsiz? Siz canlı yayımdayıq. Bu günləri sizin üçün qəşə maska eləyəcəm. Həm məsamələri çox gözəl yığır, həm də dərini parıldadır, nəmləndirir. Hər zaman ki, təbii ki, möhtəşəm maskalarımızdan geri qalmayacağıq. İnşallah ki, məhəbbətiniz təzəlik üçün mən sizinlə paylaşmışdım səhifədə Mirantixa Ə təzəlik üçün səhifədə paylaşmışdım. Sizün üçün həm saç tökülməyə qarşı professional reseptlər, maskalar, həm də ki, kəpəyə qarşı gedə səbiklərə görə. Tez-tez deyirsiniz ki, Naxan, arada boşus, qoşmayın. filtrsiz qoşmayın. Halbuki hazırda filtrsizəm. Bu bəzi ağzı göy çeyn insanlar bəzən hər şeyə bir söz deyir ehtiyac yoxdulara yazmaq arəylərdə ürəyim istəyəndə yenə yəni, arada elə açıram, arada belə açıram. Bu gün isə tam təbii qarşınızdayam. İndi tay bəyənən bəyənsin, bəyənməyən necə məsləhət deyəni. Yəni deməli belə. Bu günləri biz sizinlə yenə də qeyd eləyirəm. Çox təcili şəraitdə maska eləyəcəyəm. Amma unutmuram ki, bütün canlılarda dedim ki, mə açanda həm daxildən sağlam olmalısınız. Əgər siz istəyirsinizsə nəticə müvəqqəti olmasın, o zaman mütləq şəkildə vitaminlər vaxtında-vaxtında içməlisiniz. Haslılara mən hər gün deyirəm, başlayırlar oradan yazmağa ki, mənə də olar, mənə də olar. Qızlar, bu göstərtiyim vitaminin hər kəs üçün, hər bir problem üçün, hər bir ə, vəziyyət üçün uyğundur. Yəni hər kəs tərəfindən də istifadə oluna bilər. Heç bir qadağa yoxdur, heç bir yaşın önəmi yoxdur. Maskada həmçinin, mastalar, əsas yaşda və əsas göstərişlər. Sizdə də belə bir problemlər varsa, məsamə quruluq, rəng bərabərsizliyi üzdə, o zaman təbii ki siz də təbiki siz də ə, onu edə bilərsiniz. Yaşın heç bir əlaqəsi yoxdur. Sonra soruşursuz ki, hamilələrə ev şəraiti maska olarmı? Çox saçma sualdır. Yəni həqiqətən də çünki hamiləlik, yəni siz deməli balıq, yarpaq, bananı yeyəndə sizin uşağınıza bir şey olmur, amma özünüzə sürtəndə uşaq düşür. Yəni çox ə, gülünc sualları da qaş ilə verməy, mən istəmirəm inanmaq ki, yəni sabah sizə nə olacaqsa, belə bir sual verirsiniz, yəni ən azı hamımız ortada olsa təsirli məsələ deyirəm. Dərinə getməyin, yəni bəzi suallar var ki, mənasızdır. Maska-maskadır, nə vaxt istisədəndə hüə gecə ilə səhər nə olacaq ki, dünya dağılacaq. Səhər eləsə nə olacaq? Əgər maska xüsusi idisə, məsəl məsələ deyirəm, xüsusi maskadır. Normalda maska yalnız həftədə bir dəfə olur. 1-dən çox olmaz. Əgər maska xüsusi idisə, o zaman vurğulanır ki, mütləq gecə eləyin, ya mütləq gündüz eləyin, yaxud mütləq, nə bilim, hər gün eləmək lazımdır. Bunlar vurğulanır, vurğulanmırsa lazım deyil. O deməli standart bir şeydir. Nəsaməllər başlasa balanslıdsa, o zaman B vitaminizasiyə əlavə etmək lazımdır. D və vitaminləmütləytdir. Siz bilirsiniz ki, mən həftədə 1 dəfə, keçən həftə 1-ci gün içmişdik. Həftədə bir dəfə bir şüşə defans vitaminini içirəm 10 həftə ərzində çünki soyuqlar başlayıb. Hər zamanında özünüzü sağlamlığınıza, gözəliyinizə zərər dəyməni istəmirsiniz, xəstəxanaları da gəzmək istəmirsinizsə, o zaman xəstəxanaya düşməmiş, xəstələnməmiş özünüzü, yəni özünüzə baxacaqsınız, qulluq eləyəcəksiniz. Mütləq şəkildə 10 həftə ərzində həftənin eyni gününü soka falana qarışdırın, bütün şüşəni için, damcı ilə bizə keçmir. Damcının o insanlar içirki, hansı qalanın bətnindən olan bu yaşa çatana qədər damcı ilə içir. Qalanı hər kəs şişə ilə içməlidir. 10 həftə ərzində hər həftə bir şişə, ildə bir dəfə bu kursu keçməlisiniz. Hə, sonra hər səhər məndurandan mən və uşaqlara Q unit C vitaminini 24-25 manat arası dəftərlərdə çiraqdan münasibdir. Mütəmadi də içə bilərsiz mənim kimi, amma indi kimi imkanı yoxdur, üzlə 25 manat ayırmaq xəray. O zaman heç onunsa bir ayın içinki xəstələrini beləmiyəsiz. Təmiz C-dir. Tablet içə bilməyən insanlar damcısı da var. C vitamini, C vitamini bizim dərimizin parıldadır, ağardır, ləkələri azaldır çavanlaşdırır. C vitamini olmayanda piylənmə də çox olur və yaxud əksinə iştahsızlıq, yəni bu iştah artırmır, nə də iştahı kəsmir. Normuya salır, balansını tapır, normuya salır. Yəni iştahı olmayanların iştahını normaya salır, iştahı çox olanları normuya salır. Normallaşdırır balansı. Çünki C vitamini olmayanda problemlər çox yaranır. Defans D vitamini olmayanda insan şişməyə başlayır, su da içəndə kökəlir. Bular olmadan nə qədər diyetoloq gəlsiniz, nə qədər arıxlasaz, nəyin nəsə də kilolar geri qaydadacaq. Ona görə dediklərimi mütləq etməlisiz. Vitamin C-ni isə ailəvi içməlisiz. Əgər ailənizin özünüzün qadrının dərdinə qalmaq istəyirsinizsə, mütləq içirin özünüz də, uşaqlarınız da. Bu belə, hər gecə yatanda isə mən riyazı içirəm. Həm əsəbləri sakitləşdirir, dərman sayılmır, öyrəşmə olmur. Mütəmadi içirəm evdə ailəmlə hər kəs həm yaddaşı bərpa eləyir, qoymur içsin. Son zamanlar hamı yaddaşsızlıqdan problem çəkirsiz. Onların fəsadlarını bilsəydiniz, gedib çoxdan alın, bunları içərdiniz, dediyim kimi, amma ə, peşmançılığın faydası olmur, sonradan gec olur. Bir azdan bunu canlıda içəcəm. İndi isə maskamızı eləyəy. Maskamıza lazım olacaq 1 çay qaşığı bal. fərdi yoxdur əsabə. Nə bal var, maqazinə yayın fərdi yox hasn istəyisiz eləyin. Əsas bal olsun. Və bizə lazım olacaq kakao 1 çay şey qaşığı kakao lazım olacaq. Yaxşı-yaxşı qarışdırmalıyıq bunu. Çox yaxşı, yaxşı. və sonra maskamızı bir yerdə eləyəcək. Əgər sizdə allergiyası varsa, o zaman 2 manatda səpkilər varsa, məsəl üçün sək bununla bir yerdə. İndi məndə qutarıb görsədə bilmirəm, gərək sabah alım. 2 manatdadır. Apteklərdə 2 manatdadır. Lonorev, indi burda SMS-nə də yazacam, Lonorev. Lonorev. İndi indi göstərəcəyəm sizə. Ay, qoy qalsın, görürsüz. Orda skrin elədim özümü Lonorev. Bu dancın qiyməti 2 manatdır. Siz allergiyə heç nə dancla allergiyanız varsa, o zaman Lonarif üçün mütləq maskalar eləməmiş. Öncə immunitet mütamadi içə bilərsiniz. Deməli, Lonarif 2 manat olsa da, səpkiləri, məsələn, tez səpkilərdən qurtulmalısınız. Həstə önəmli yerə getməlisiniz. O zaman bir neçə gün, hətta mütamadi olaraq Lonarif içsəniz, səpkilər olmayacaq üzdə. 2-3 gün içəndən sonra görəcəksiniz ki, üzünüz təmizlənir. 2 manatlıq paketlərdən. İndi isə maskamızı eləyək. Maska çox gözəldir. Onun 5 dəqiqə çox lazım deyib. 10-15 dəqiqə saxlayıb yuyuruq. Sevdiyim maskalardandır. şey maskada çox bəyənəcəksiniz. 10 deləbələ 15 maksimum. Videolara diqqətlə baxın. Bütün videolara baxın. Çünki eyni suala hər dəfə eyni cavab, yəni adam yorulur həqiqətən də. Ciddi probleminiz varsa konsultasiyaya yazılın, gəlin çünki zətdən mən hər şey başa salıram səhifədə amma bəzi insanlar istəmir qulaq asmağa. O zaman konsultasiyə gəlin, orada məalicəni yazaq. Bir də hər kəsə məsləhət görüm, bir yer imitlizasiya eləməy. Hal-hazırda da aksiyalarımız çox saylı mövcuddur. Tez-tez paylaşırım sizinlə, aşağılarda oxuyun. Əgər görsədəcəksə, bu aksiyanı skrinəlin, çalışın gəlin bir də belə bir aksiyaya çatın ki, ola Keç qatlananlar sonra canlıya təkrar baxar. Skrin elədiz hamınız. Aha, skrin elə. Ha hə, indi başladıq. He belə bütün üzə də vurursunuz. Qat olundu. Budur. Mam, sən də bunu et görürsüz. Əsl maskalar bunlardır. Sadə olmalıdır. Qeyri-adi, 1000 də nə ingredientli maska, çox tozmaz qarışdırmaq. Maska sadə olmalıdır ki, həmin komponentlərin tərkibi güclü olsun, güclü nəticə versin. Çox qarışdıranda nə isə nəylənsə, o zaman ə, nəticəsi ilə də yaxşı olmur. Həmçində ingredientlər vitaminləri ölür. Çünki bəzi produktları bəzilərinin qarışdırmaq olmaz amma mən haşları qarışdırıram bunlar yenə. Yəni, Bu dəqiqdir. Hal-hazırda burada nə aksiya var, sizə göstərdim. Aksiyalar bunlardır. Diqqətlən skrin elin oxuyun. Bütün aksiyalar bunlardır. Yaxşı, indi isən. Moms um, su bir stəkan dərəm. Çox. Hə. Filtrumuzdan su verir. Of, ay mə bu blinçiklərə vaxta kim eləyəsiz qızlar? Hər gün gəlirəm evə, amma yemirəm də. Ona baxın. Professional mənim dəhşətli bir blinçiklər eləyir. Dəhşətli, ya çox dadlı olurlar. Ya bularnı hamısı yeməyərdim, amma təəssüf ki, yeyə bilmirəm. Hər gün baxıram belə, qoyuram stola. Hər gün səhər qə təzə blinçiklər. Ay баға пах галуаsiz bu баlа bаtirыb кaкaoni yai sda реаресты ham zo'ri chunki keti borda Hər gecə gözəlliyi təmin etməyə yadar üçün, həm səhər üçün, həm düzgün yuxu üçün içəcəm. Ondan sonra qidənim üzümü yax. Bol su içməlisən. Saçımızı rezinoçka ilə yeyaq. canlıya yeni girənlər sonra təkrar baxarsınız ki diqqətlə. Küsün. <laughs> Saçma <Saçmıyor>. yağ. <laughs> Qida ilə susuyuram ara. ne olacağım. Kızart yüzden normal aldı çünkü netice vermeye başlıyor. Çok teşekkür ederim, çok seviyorum bu de leyarsin mənə də yarsin nəticəsini Elinizle de yığabilirsiniz. Aslında i̇şte gece olacak. Onun gibi böyle yutun. İndi değilse İndi bu biobalansın yeni hidravlik yağla üzmə yağacan poruları tər təmiz təmizdir. 25 manatdadır. Çıraq ağ tekində var, ala bilərsiz. Biobalans hidrofil yağ üzün üçün, yumaq üçün. Mən bununla yuyandan sonra üstünü uyub bitirdikdən sonra yağlandı, sonra yəbabansız yuma gedi ilə də yuyuram. O olur, pul olur. biz o şəkildə. Bu arada qarədə çavandan şərtə şor azamir nəsəmələ baxım. Məndə yoxdur onlar. Məsələn elə həm maskaları edirəm, həm, həm də göstərilən vitaminləri qaymin çıxıram. Ondan sonra biyorilizasiya ilə edirəm. Üzümü ilə baxın ki, yenidən yəni, şilli soqmaq.

Sonra təbii ki, müxtələ şəklə biz kremlərimizi də istifadə edəcəyik. Və heç vaxt gocalmayacağıq. Yəni Müm gocalacağıq, amma görünüş olaraq mümkün qədər biz The Balance 2023 25 matarası vitamin C-li olan gözaltı kremi illərdə istifadə eləyirəm. Görün bir dənə canlı görsəz indi efirdə bilmirəm necə görsənir. Amma mənim hiç bir gözaltı, qara qırış yoxdur. Tak, bu bir də kremi axtar. Əmbəzlar qara qoymuşam, əlavə bilir. Hə, tapdım. Tapdım. Miran, gəldim. Ya keçdim. Növəti.

dice kremini biobalans probiotik seriesnə sırf qırışlara görə qırışəliyini və üməcərk istiva də edə bilər. Bu yərimiz onu tutmur. başlarıma nəmişə keçirəm çünki bu kremlər vitaminlidir. Отлично bu. İndi canlıını saxlayacam ki baxmadı təkrar izləsin və maskanın əgər bu ingredient varsa elə indi də eləyə bilərsiz. Səhr isə vitaminləri alıb içməyi unutmuruq. Altındakı yazını oxuyur.